Bildiğimiz gibi öten hafta Nazirler Kabineti yanında operatif qərargahın briefinginde Azerbaycan'da karantin rejiminin yumuşaldılmasıyla bağlı növbəti vacib qərarlar verildi. Doğru Xəbər Azərbaycan kanalının məlumatına görə yumuşaldılmaların bəziləri 2021-ci il mayın 31-dən, bəziləri isə iyun ayının 10-dan etibarən qüvvəyə minir. Beləliklə, sabah üçün aradan qaldırılan qadağalara bunlar daxildir. 1. Açıq havada maska taxmaq qadağası ləğv olunur. Lakin qapalı məkanlarda maska mütləqdir. 2. Metronun fəaliyyəti bərpa edilir. Lakin 6-cı və bazar günləri metro işləməyəcək. Və nəhayət üçüncü, rayonlara və şəhərlərə avtobusların gediş-gəlişi bərpa olunur.